Gözləyirdiniz belə? Yox, gözləmirdim. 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 Yana çəkin. Yana çəkin. Yana çəkin. Salam. Çox sağ olun. Təbrik edirəm sizi. İnşallah bu gün gəlib çıxarlar birləşir sağda. Yəqin ki. Mənim salamlarım çatdırıram. Çox sağ olun. Kanalıza zəng vuracaq. Dolu oldu deyilir. Çox da zəng vururam. Düşmək olur bu. Zəng vuran çox. Hə, zəng vuran çoxdur. Hə, çox sağ olun, Arif bəy. Çox sağ olun. Minnətdaram. Sağ olun. Təbrik edirəm. Sağ olun. Çox sağ olun. Allah var eləsin. Çox sevindi kamımız. Allah sevindirsin. Sağ olun. Sağ olun. Şura xala, buyurun. Şura xala nə? Nə etsələrdə? Yox, ben... Dəyə mən çəkənəm, siz deyərəm, göndərərəm Türkiyənə. Bəkə, yürək. Çox sağ olun. Bugün necə oldu? Xəbəri aldınız və ümumiyyətlə gözləyirdiniz mi ki, oğlunuz əfə düşəcək? Bugün elə piyas üçün bazarlıq eləyirdim, elə orada mənə xəbər çatdı. Agil Cəfərova zəng elədi mənə. Yox, belə xəbərim yox idi. Necədir, necə özünüzü istəyirsiniz mi? Yaxşı. Qiyasa danışa bilmirsiniz mi? Onun fikirlərini alışın. Dünən nə deyirdi sizə? Dünən nə elə ümumi söhbətlər elədik. Sonra da bir söhbət verdi ki, haçan gələsən? Dedim, yəqin 18-i gələrəm. Ona görə ehtiyatlanırdım, hazırlıq görürdüm. İndi necə düşünürsünüz? Axşam mı gələcək qiyas, yoxsa səhər gedəcəksiniz? Dəqiq bilmirəm da, çünki ola bilər ki, axşam da gələr, sabah da buraxa bilərlər. Ümumiyyətlə, 3 il necə keçdi? 3 il? 3 il heç mənim üçün təsəvvür edin ki, uçdu getdi. Çünki o qədər ki, hər şeyə başım qarışdı, hər işi özüm gördüm. Çox başım ümumiyyətcə işlərə o qədər qarışdı ki, bu 3 ili bilmədim necə gəldi getdi. Bəli? Alo. Bəli? Xala, bir dənə yığardın da buranı. Aha. Yastır. Ha. Alo. Bəli? Xala, necəsiz, yaxşı? Yaxşı olasın, kim idi? Şura xala, sən danışam. Bəli, mənəm. Hə, şeydi, qiyasın dostudur, tabi ki. Aha, lap, əla. Qaqa düşdü. Bəli? Qaqa düşdü əfə. Bəli, qiyas düşüb əfə. Saat neçə üçün çıxacaq, bilmirsiniz? O tezləndən çıxacaqlar da, 9-10 yarısı üçün bıraxacaqlar. Tezləndən çıxacaq, hə? Hə, onu da biz gətirib ona paltar verəmi, yoxsa elə ondan mı gələcək? Məndən olsaydı bir dəs gətirərdin, elə burada geyinərdi də qapın ağzında. Aha, yaxşı. Onun əynində çox paltar döydən, hə? Yaxşı, onda indi gec olar yəqin ki, daha gəlmək. Ay, yox, yox, indi qapı bağlanıbdır. Hə, onda səhər tezdən gətirərik. Çünki mən zəng elədim axı Nicat adında oğlana, dedim ki, Nicat adında oğlan götürdü, dedim. Sən xala bildin də mən kiməm? Bildim. Hə, qadanlarım, yaxşı, indi keyif deyəcəm. Hə, narahat olma, qiyas özü bilir. Hə, yox, bilir. Hə, şeydir, qiyasa deyərsən ki, anan dedi ki, nəysə. Denə. Yox, demədim də. Dayandırın. Çox sağ ol, əzizim, çox sağ ol. Tezlikcə inşallah Hacı bəy də, Seymur bəy də görək, tezlikcə. Az qalıb, çox az qalıb, hər şey yaxşı olacaq. Əlbəttə. Canım mənim, çox sağ ol. Yaxşı, inşallah, yaxşı oldu. Bəli, salam Maya xanım, necəsən? Sağ ol canım mənim, çox sağ ol. Bəli, salam Maya xanım, necəsən? Sağ ol canım mənim, çox sağ ol. Gözləyirdiniz belə? Yox, gözləmirdim. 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 Yana çəkin. Yana çəkin. Salam.